Saat 10-a olan məlumata əsasən seçici fəallığının ən yüksək olduğu dairə 56 saylı Xaçmaz kənd və 1 saylı Şərur Sədərək seçki dairəsidir. Oxazın xəbərinə görə bu barədə Mərkəzi Seçki Komissiyasının informasiya mərkəzinin müdiri Fərid Orucov deyib. 56 saylı Xaçmaz kənd seçki dairəsində seçici fəallığı 21,3%, 1 saylı Şərur Sədərək seçki dairəsində 21,3% olub. Seçici fəallığının ən aşağı olduğu dairə 17 saylı Yasamal 3-cü seçki dairəsidir. Burada seçici fəallığı 1,2% olub.